Salam deyən izləyicilərim, hər birinizi xoş gördük. Bu gün mən mətbəximdə sizlər üçün çox ləzzətli, yup yumşaq Bakı mütəkkələri hazırlayacağam. İlk növbədə bir çay qaşığı qurumayanı 2 xorə qaşığı ilıq su ilə qarışdırıb qoyuruq bir kənara. Daha sonra isə 250 qram ev temperaturunda tam yumşalmış yağ götürürük. Sadəcə mə yağımı biraz qoydum sobanın üzərinə bir qədər əridə. Çalışın yağ ərimiş olmasın, ev temperaturunda tam yumşalmış yağ olsun. 250 qram yağımızın üzərinə 180 qram da xama əlavə edirik, yəni smetan. Deməli 2 ədəd yumurtanın da ağını, sarısından ayırırıq, ağlarını qoyuruq bir kənara, sarılarını əlavə edirik bunların üzərinə. 2 xoroya qaşığı şəkər tozu, çay qaşığının ucunda duz və bir paçkada şəkərli vanil əlavə etdikdən sonra bunları çəngəllə gördünüz kimi yaxşı-yaxşı qarışdırırıq ki, hamısı qarışsın, həm də əzilsinlər. Daha sonra isə üzərinə yarım stəkan ilıq süd əlavə edirəm və həll olmuş mayamızı da əlavə etdikdən sonra bir daha da qarışdırıram bunları və unumuzu götürürəm. Unu da 200 qramlıq stəkanla götürürəm mən. 4 stəkan öncədən un əlavə edirəm. Başlayıram xəmirimizi əllə yoğurmağa. Unu mütləq az az əlavə edin, çünki ə, undan aslı olaraq və ya yumurtanın çəkisindən aslı olaraq iriliyindən, xırdalığından aslı olaraq az və ya çox işlənə bilər. Mən tam 5 stəkan un işlətdim. 4 stəkanı öncədən gördünüz kimi əlavə etdim sonda da gördüm xəmir əlmə yapışır. Bir stəkan da un əlavə etdim. 200 qramlıq stəkanla tam 5 stəkan un işlətdim xəmirimiz üçün. Və xəmirimizi yaxşı-yaxşı yoğururuq. Ələ yapışmayan, bəlkə olmayan yumuşaq bir xəmir olur və xəmirimizin üzərini örtüb qoyuruq və 1 saat mayalansın. Çalışın 1 saatdan artıq mayalandırmayın və üzərini çox örtməyin, sadəcə bir salofan üzərindən də bir çay dəsməli ilə örtün, qoyun 1 saat qalsın. Bakı müdekkəsinin içliyi əslində fındıqla hazırlanır. Mənim də hazır bayramdan şəkərbura içliyimdən bir qədər artıq qalmışdı. Şəkərbura içliyi də bildiyiniz kimi şəkər tozudur, fındıq ləpəsidir və hildir. Üzərlərinə 2 ədəd də yumurtanın ağını əlavə edirəm. Qarışdırıram bir qədər də kənarda qoz ləpəsi götürdüm çünki içliyim azdı və 100 qram qoz ləpəsini də maşından çəkdim 100 qram çəkilmiş qoz ləpəsinə 60 qram da şəkər tozu əlavə etdim qarışdırdım və bunları da əlavə edəcəm digər içliyimizə qarışdıracam ə və istifadə edəcəm. Sizlər isə içlik hazırlamaq üçün, Bakı mütəkkəsinin içliyini hazırlamaq üçün 300 qram ləpə götürün. 300 qram ləpəni maşından çəkdikdən sonra 250 qram şəkər tozu və bir çay qaşığı da hil, ödılmış hil əlavə edin, qarışdırın. Budolsun sizin içliyiniz. Və ya fındıq ləpəsini istəsəniz yar-bayarı qoz ləpəsi ilə də qarışdıra bilərsiniz. Xəmrim artıq çox gözəl mayalanıb. Və mənim bir qədər başım qarışdığı üçün xəmrim yarım saat daha artıq qaldı, mayalandı. Yəni saat yarım xəmrimi mayalandı, amma sizlər çalışın 1 saatdan artıq xəmrini mayalandırmayın. Çünki bişərkən mütəkkələr öz formasını itirməsinlər. Ona görə 1 saat mayalandı, bəsini götürün, başlayın hazırlamağa. Və xəmrimizi eyni ölçüdə olmaqla 7 hissəyə bölürük və kündəliyirik kündələdikdən sonra hər birini üzərlərinə örtürük bir salofanla 10 dəqiqə qalsın kündəsini alsın ki, yayanda rahat olsun. 10 dəqiqə kündəsini aldıqdan sonra artıq bir-bir götürürük və azacıq un səpəri altına üzərinə, yəni çox un səpmək olmaz, az un səpərək yayırıq. Xəmirin qalınlığını da sizlərə göstərəcəm. Yəni nə çox nazik, nə də çox qalın yaymayın. Kündəmizi yaydıqdan sonra ə, deməli 8 hissəyə bölürük. Baxın kündəmizin nazilli qalınlığı, yəni bucur olmalıdır. Yəni çox qalın etməyin. Və hər birinin üzərinə içliyimizdən dolu olmayan çay qaşığı, yəni bir çay qaşığını doldurmuruq. Silə çay qaşığı, dolu olmayan çay qaşığı qoyuruq içlikdən hər birinin üzərinə. Yumurta ağını əlavə etdikdə çox rahatlıqla, yəni həm bükümü çox rahat olur, həm içərisindən tökülmür. Baxın bucur səliqəli formada əlimlə də biraz düzəldirəm. Kənar hissələrini baxın bucur birləşdirirəm və özümüzə darta-darta, yəni dartaraq bükürəm. Çox səliqəli, gözəl olur. Baxın hər birini bucur bükürük. Deməli mənim 8 ədədi burada kündəm olduğu üçün hər kündəmi də yox, 7 ədəd. 7 ədəd kündəni hər birini də 8 yerə böldiyim üçün mənim 56 ədəd, bu reseptlə 56 ədəd mütəkkəm alındı. Çox yumşaq, çox ləzzətli, çox dadlı. Bizlər çox bəyəndik, sizlər də hazırlayın. Çox bəyənəcəksiz. Çox yumşaq alınır bu reseptlə mütəkkələr. Çox gözəl olur. Sona kimi baxın 7 yetli gündəmizin 7-sində bu üsulla yayırıq Kənar hissələrinə hətta əlləmlə də biraz daha artıq belə yumru forma vermək olur. Çox gözəl bir xəmirdir. Hər kündəmizi 8 hissəyə bölürük, içlik qoyuruq və bükürük. Reseptdəki ərzaqların miqdarını həmişə qeyd etdiyim kimi videonun alt bölümündə dəqiqliklə yazacağam, oradan baxarsınız. hazırladığımız mütəkkələri yağlı kağıd sərilmiş listimizə məsafə saxlayaraq düzürük və öncədən isedilmiş e, mebelçi sobadırsa konveksi sistemində 120 dərəcədə, yəni şəkər bura rejimində e, 20-25 dəqiqə müddətində bişiririk. Adi sobadırsa 180 dərəcədə 20-25 dəqiqə bişirmək lazımdır. Üzərlərini qızartmıram. Altı qızarır, götürürəm. Mütəkkəllərimiz hamısı bişib artıq hazır oldular və bir qədər də yeyildi. Mən gözlədim ki, tam soyusunlar bunlar. Tam soyduqdan sonra həm iç görünüşünü sizlərə göstərim, yumşaqlığını və ə, üzərlərinə tam soyduqdan sonra mütləq şəkər kirşanı səpmək lazımdır. Mütəkkəllərimiz gördünüz kimi, alt hissəsi bucır qızarır, üzəri isə qızarmır. Yəni əslində bucır olmalı, qızarmalı deyil, amma siz sevirsinizsə, üzərini bir qədər qızarda da bilərsiniz təbiki zövqdən əsl olaraq amma bucür ağ qalsa çox gözəl olar. İndi isə yumşaqlığını da sizlərə göstərəcəm və bir də onu qeyd etməyi unutdum ki, mütəkkəyləri bişirərkən mütləq sobanın ən alt gözündə bişirin ki, üzəri qızarmasın. Baxın, bu da yumşaqlığıdır. Gördünüz kimi çox yumşaqdılar, həddindən artıq yup yumşaq. Dadı da möhtəşəmdir, çox ləzzətlidir. Mən bu mütəkkələri yeyərkən hətta şəkərburanın dadını belə almış oldum mütəkkələrdən. Çox dadlıdılar, həddindən artıq. Sizlər də hazırlayın, çay səfrəsində nuş edin. Bakı mətbəxinə aid olan, milli mətbəximizdən çox ləzzətli bir şirniyyatdır. Ə, tam soyduqdan sonra üzərlərinə şəkər kirşanı səpmək lazımdır. Şəkər kirşanı da mütəkkələrimizə həm ə, xüsusi bir dad verir, həm də çox gözəl görüntü vermiş olur. Bugünkü videomda bu qədər dəyərli izləyicilərim, ümidvaram ki, bu videomu da bəyəndiniz. Ə, göz haqqınızı halal edin. Ə, Videomu izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Əgər videolarımı bəyənirsinizsə, baxdıqdan sonra əməyimə qiymət vermək üçün e, videolarımı like etmədən keçməyin. E, Şərh bölməsində fikirlərinizi yazaraq mənimlə bölüşün və bununla siz mənim kanalıma böyük dəstək olmuş olursunuz. Və yeni videolarımdan xəbərdar olmaq üçün mütləq kanalıma abunə olub zəng işarəsini aktiv edin. Bu qədər. Sağ olun, sağlamlıqla qalın. Allah hamanət olsun.